прямо, если посмотреть, уже находится азербайджанское село Агдам. Rusiyalı hərbi jurnalist Semyon Pegov Ermənistanın Tavuş rayonundan reportaj hazırlayıb. Videoda aktiv döyüşlərin getdiyi bölgənin Ermənistan tərəfdən görüntüsü verilib. С этой точки на дальнем зуме, если присмотреться, вы увидите первые окопы азербайджанские, первые линии их. Jurnalist bu reportajda bu ərazini Tovuzun Ağdam kəndi kimi təqdim edib. Əslində, həmin kənd Ağdam yox, Əlibəyli kəndidir. Əlibəyli və Ağdam kəndlərinə həm xəritə, həm də peyk görüntüsü ilə baxaq. Əlibəyli kəndi ilə jurnalistin Ağdam kəndi kimi göstərdiyi bölgəni müqayisə edək. Bu, jurnalistin çəkdiyi görüntüdür. Videoda 3 təpə, ortadan axan çay və sağ tərəfdə ağaran boş sahə görünür. Bu isə Əlibəyli kəndinin 3D görüntüsüdür. Eyni ilə 3 təpə, ortadan axan çay və sağ tərəfdəki boş sahəni görürük. Bu o deməkdir ki, hər iki görüntü eyni kənddən, Əlibəylidəndir. Ağdam kəndinin Ermənistan tərəfdən görüntüsü jurnalistin təqdim etdiyi video görüntü ilə üst-üstə düşmür. Burada çay Ağdam kəndinin içindən deyil, kənarından keçir. Ağdamın kənarından keçən çay Axınca çay, Əlibəylidən keçən isə Tovuz çaydır. Üstəlik, hər iki kənd arasındakı məsafə 6 kilometrdir. Beləliklə, Semyon Pegovun Ağdam kəndi kimi təqdim etdiyi ərazi Əlibəyli kəndidir. Jurnalistin reportajda verdiği bu informasiya yalandır.